Bunlar mənim cücələrimdir. Çolpalarım. Hərəsi 800 qram. 1 kilo gəlir. Bilin. Gündüz vaxtım olmayıb çəkməyə. İndi axşamdır. İndi axşam çəkirəm sizin üçün. Gözəl cücələrdir. Cücələr ki bu bunların yemləridir. Yemləri də ki, şeydir, buğday yarmasıdır. Aboyma unu ilə, deməli, arpa şeylə, yarması ilə, yəni ki, yeməklə qarışıqdır. Bunu yaxşı yeyirlər, yiyiblər, indi də bax, rahat yatırlar. Gündüz vaxtım olmayıb. Şəhərdəydim, tezə gəlmişəm. Sizə söz vermişdim ki, cücələri çəkəcəm. Yəni, çolpalardır bunlar. Görün, nə gözəl oturur. Çox gözəl cücələrdir, belə. Fikir verir. Deyəm də, deyəm də, qocam. Hadi qocam, qocam, qocam. Böyləcə, oy, maşallah. Tuta bilmirəm əlimdə. Deyəm də. Yan tutum da sen, yan tutum da çekim de istemiyorsan çekim. Hadi gözelim, hadi gözelim. Yaxşı, yaxşı. Diyor, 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 diyor. Uç, uç. Ne güzel, güzel. Yaxşı, yaxşı, yaxşı. Yaxşı, yaxşı, yaxşı. Diyor, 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 diyor. Hadi, güzel, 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 güzel. Tuk, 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 tuk. Tuk, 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 tuk. Hadi cücem. Bucağım bucağım, bucağım bucağım. Yine güzel cücelerdi. Bakın içinde görsünüz her rengi var. Her rengi. Güzeldi bu, güzeldi bu, güzeldi bu. Cü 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 cü. Çok güzel rengi var. Yaxşı git daha, git. Git de gelirim, ha git. Git, git otur. Bu yerinde, yerinde, geçeğinde. Güzeldi, güzeldi. Böyle. Ha, bak. Boz. Babeliler var. Ha yaşı bak. Fikir verirsiniz rengini. Ay, ay, ay. Ay güzel balalar. Ha, böyle azizlerim. Rengleri çok güzeldi. Bu ağlar, ağlar hamısı demek olar ki xoruzdu. Hərəsində kiloya yaxın çay ikisi var. Gecədir. Çox gözəl rəngləri var. Çox. İndi burada da yatadılar. Gecədir. Dökülü dökülü. Dökülü dökülü. Rengine bakın. Hadi. Hadi bakalım. Hadi. Hadi. Böyle.
Ne suallarınız olsa yazabilirsiniz. Hinduşkaların hamısını keçirmişəm öbürü tərəfə. Burada ancaq bax anaşlar yatır orada. 3 dənə anaş yatır o başda. Buranı da verdim bunlara. Bunlara vermişim. Xoruzlarını satacağım, fərələrini. İndi görüm də. Satmaq üçün almışam əzizlərim bunları. Saxlamaq üçün yox. Hamısı ətdiydilər. İndi biraz saxlayıb yeni ildə zatda bir də görürsən ki, hələ dənənə satacağım bunları. Tabakalıqdır, tabaka. Qəşəng bir dəfəlik bax qızardıb, qəşəng duxovqalıq, ləvəngilik. Belə. Görürsünüz. Uydu, gözəldir, gözəl, gözəl görür. Tıpış tıpışdılar hamısı. Top kimidirlər, maşallah. Almışam bunları əzizlərim. Sabunçudan almışam. Tanış adamdan almışam. Belə. Bunlar belə buradan elə görsən meylərinə baxma. Yaxşı kökdülər. Mən sizi çox sevirəm. Abunə olun, like qoyun. Özünüzdən müğayət olun. Sağ olun, sağlıqla qalın.